Azərbaycanda dövlət başçısının şərəf və ləyaqətini ləkələməyə görə nəzərdə tutulan cəzanın sərtləşdirilməsi ilə bağlı dəyişiklik layihəsi Milli Məclisin aprelin 25-də keçiriləcəyi plenar iclasına çıxarılır. Cinayət Məcəlləsinin 323-cü maddəsinə dəyişiklik təklifinə əsasən, Azərbaycan dövlətinin başçısının, Azərbaycan Respublikası Prezidentinin şərəf və ləyaqətini kütləvi çıxışda, kütləvi nümayiş etdirilən əsərdə, kütləvi informasiya vasitələrində və ya kütləvi nümayiş etdirildiyi halda internet informasiya ehtiyatında ləkələməyə və ya alçatmaya görə 1500 manatdan 2500 manata dək miqdarda cərimə və ya 2 ilə dək müddətdə islah və ya həbs nəzərdə tutulur.